qabağa. Nədir bu belə dənət? Bu qaqa çaxırdır. Nə? Çaxır, çaxır. Məzələnsən. Valla, bağa görsən, 35 ton, 40 ton. Aç zülü. Aç bala. Görmədiyin günə düşmüsən, aparın için. Yerə dağılır. Aç, aç, cəhənnəmə dağılır, malı gedir, muzurun canı çıxır, səhər göndəndir, bas orayı. Hərdən bir qurşun da vuracaq, dadına da bax. Zülümün yerini bilirsin, sən bunu daşıb satarsan. Bunu mən namazlığına pot koydum, etar. Zülü ibadət ilə dapardır, buna şahin girəsə də. Göndərəcəm. Göndərəsə, yerin bilirsə, pis o. Yerin bildirsə. Zülü məsul nəyə zayılıysan? Məsuldur, bu biri sən nədir? Baldır. Bal. O birisilər nədir? Aa, bu çaxı, ikisi də çaxı, bunu qutarmışıq, bu heç, bunun dibində qalıb. Təvcəyə gəlmir oradan, gələk şirən qalasın içinə. Bu da doludur, hələlik işlədirik. İnanırdın, hadır usta belə şey ola. Ağla, Su. Heç kimə vermə, kilit vur ağzına. O bir dənə çıxın, ürəyin boşalsın, qor üstünə baxdım, görüm nə qədər qalıb. Ürəyin üstünə gəlsin. Aa. Buradan biz bu il gedincə bizə bəhsi bu. O arxadakılar da nədir elə? Onların hamısı zülü. Telefon ver bir dənə oranı çəkimi. Gəl, gəl. Sənlər, boçqalar.